Salam, hər vaxtınız xeyir. Dünən kimya sertifikasiya imtahanında məsələn orada 80 qram natrium və 400 ml məhluldan 100 ml-ni götürüb üstünə 150 ml su əlavə edilib alınan məhlulun qatılığını soruşur. Bu sual iki başlı sualdır və bu sualı apellyasiyaya vermək lazımdır. Yəni mən şəxsi fikrimdir. Çünki orada hansının alınan və yaxud da 150 qram suyu orada cavab olaraq belə deyim də, yəni götürülən suyun üzərinə alır, amma konkret orada demir onu. Yəni mən o 150 suyu götürdüyümə əlavə eləyəcəm, yoxsa yerdə qalana əlavə eləyəcəm. Yəni bu sualda problem var. Yəni şəxsi fikrimdir, bunu kütləvi şəkildə belə deyim də apellyasiyaya vermək lazımdır. İndi ola bilər kiminsə balı 1 balsa da arta bilər və s. Yəni lap düz yazmışsa yenə onsuz da düz qəbul olunacaq, amma bu sual problemli sualdır. Yəni belə sual olmur. Yəni sizdən xahiş edirəm, bilmirəm bu videonu paylaşırsınız və yaxud da apellyasiya bilmirəm nə vaxt olacaq, necə olacaq. Yəni bu sualı apellyasiyaya vermək lazımdır.